Baxaq görüntüyə. Burada uşaq gəlmişdi. Hə. Niyə aparmadın? Səni? Hə. Gərək zəhv vurub çağırsınlar da. Zəng vurmayla bəs. Niyə bu zəng vuracaq ya? Nə bilim, soruşaram. Ya zəng vurdu mama. Nə deyim? Peki məni niyə çağırmışsınız? Yox, soruşaram. Nə oluyor, nə oluyor da? Yox, niyə çağırmır? Anasına deyir, ana zəng vur Zaur əmiyə. Anan zəng vurdu, aha indi çağırdım. Gəl, balaca Murad gəlir dostlar. Ay Murad, nə yüngülsən belə? Necəsən? Yaxşı. Elə bir ki, həyat verdilər sənə bugün, ha? Hə. Keyfin necədir? Yaxşı. Yaxşısan, saçın sadın nə qəşəng. Bərbərə getmişdin? Bəli. Bərbər, gəl otur görüm Murad. Murad, neçə yaşın var? Dedin, demədin. 4 yaşım yarım. 4 yaş yarım. Kimin oğlusan? Ömərin. Ömər kişinin oğlusan? Hə. Nə qəşəng. Bəli. Geyimin bu kim alıb bunları, paltarları? Demə anam. Mamamla ata. Ay, sağ, mamamla ata. Ən çox da atasını istəyir, anasını istəyir, bir kimi istəyirsən? Hə, ikisini istəyirəm. Və üç də var idi. Üçüncü kimdir? Babamla nənə, dədəsi. Yaxşı, ana, ata. Sonra? Baba, nənə. Baba, nənə. Bayaq üç idində dörd oldu. Hə. Beşinci kimdir? Bu qədər istədiyin, belə istəyirdin. Yox. Bayaq dedim, bu qədər istəyirəm o adamı. Kimdir o? Bu da xeççi. Hə? Məni demişdin. Bu da xeççi. Məni demişdin axı. Az, zayıq. Bəd, efirə çıxana qədər imiş. Ay, balaca. Efirə çıxana qədər. Reklam arası dedin, Zaur, səni bu qədər çox istəyirəm. De görüm, nə qədər çox istəyirsin sən Zaur əmini? Çoxlu. Ay, artıq gör. Mana mənim uşaqları xarakteri, xasiyyətini bilir. O deyil olub uşaqlıqda. Çıxana qədər. Bu nədir belə? Lazımdır, kadr getdi, üzə çəkilib. Bu belə qoy, belə dur, başı belə tut. Hələ onun yerini olsam, ayrı bir söz deyib qaçaram. Nə? Hələ onun yerini olsam, ayrı bir söz deyib qaçaram. Hədiyə alacaq axı. Hə, hə, onları da alıb bilmək. Mənə fəhmiyə qulaq asma sən. Murad, düz otur, düz otur. Baxçıya nə getmirsən? Nə? Baxçıya nə getmirdin? Efirə çıxmağa görə. Evdə şərt qoyub, deyir, ya baxça, ya efir. Birinci efir olmalıdır, sonra baxça. İndi sabahdan baxçaya gedərsən. Yox, sabah 6 bazar. 6 bazar baxça işləyir, işləmir. Sən hardan bilirsən? Uşaqların balacadır. Sən uşaqların xırda-xırdadır. Hardan bilirsən? Manah müəllim bilər, nəvələrini aparar baxçıya. Sabah baxça yoxdur. Əgər baxça ilə bağlamazsan, sabah yoxdur. Çünki 6 bazar nəvələrini... Böyüyəndə kim olacaqsa, Murad? Spiderman-dən əskər. Əskər o. Spiderman o göyə dırmaşanları deyirsən sən. Binanın üstə çıxır belə. Yox, uçur. Uçur. Sonra döyür pis adamları. Pis adamları döyür. Sən də pis adamları döyəcəksən, deyəcəksən ki, hamı yaxşı olmalıdır. Murad, indi necə özünü hiss edirsən? Elə bir ki, dünya sənə verilib. Sevinirsən. Burada nəyə görə, bax, efirə çıxmaq istəyirsən? Məşhur olmaq istəyirsən? Bəyi. Məşhur olur. Burada çıxanda məşhur olur. Hər çıxan məşhur olmur. O alın yazıdır. Murad bura yazır. Məşhur olacaqsan. Məşhur olmayacaqsan. Öp görüm Zaur əmni. Elə öpbək olur. Ayaq üstə qalq. Ayaq üstə qalq. Quzaqla. Sənə oyaldan məktəb ləvazimatları gətirmişik. Çanta. İndi rahat da yatacaqsan, rahat baxçıya da gedəcəksən, ananın da sözünə qulaq asacaqsan ki, Zaur əmi məni efirə çıxartdı, mənə hədiyə verdi. İndi manah müəllim deyir ki, bir söz deyib qaç. Nə söz deyib qaçacaqsan? Nə? Denə, Zaur, səni çox istəyirəm, qaç. Zaur, səni çox istəyirəm, qaç. Qaç, qaç. Allah bütün körpələrə can sağlığı versin.